Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Müzakirə saatı efirdədir. Bugünkü qonağımız Nida Vətəndaş Hərəkatının üzvü İlkin Rüstəmzadədir. İlkin bəy, xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Həmişə azadlıqda. Təşəkkür edirəm. Səhv etmirəmsə 5 il. 6 il. 6 il. Azadlıq hissini bir də sizdən işləyək. Adi, qeyri-adi işiniz yoxdur. Ümumiyyətlə, əff olunma gözləntisi var idimi sizdə? Yox, ümumiyyətlə gözləmirdim heç. Bu əff məsələsini necə qarşıladınız? Biraz sürpriz oldu, amma saat 5-in yarısı idi də, mart ayının 16-sı deyəsən. 5-in yarısı, ya 5-ə 20 dəqiqə qalmış məhbuslardan biri gəldi. Mənə deyir ki, bəs radioda, bir də televiziyada sizin adınızı çəkiblər. Bayramın mənim bir də əli insanımın. Üçümüzün adını çəkiblər. Üstündən bir yarım saat keçəndən sonra administrasiya çağırdı. Təbrik elədilər, dedilər ki, bəs belə verir. Həbsxanada saxlanma şəraitiniz necə idi? Çünki dəfələr olurdu ki, müxtəlif xəbərlər gəlirdi, oradakı ağır vəziyyət və bir də beynəlxalq təşkilatların siyasi məhbuslarla əvvəlkindən nisbətən daha az maraqlandığı xəbərləri gəlirdi. Bir siz belə deyim də sizə, birincisi həbsxanada şərait, 13-cü zonda şərait çox pisdir. Azərbaycandakı cəzaçəkmə müəssisələri arasında, düzdür, mən obislərdə olmamışam, amma aldığım informasiyalar əsasında deyə bilərəm, ən bərbat şərait 13-cü zondadır. Yəni, sırf kimsə cəzalandırmaq istədikləri vəziyyətdə göndərirlər ora. Orada təsəvvürün ümumiyyətən asfalt yoxdur. Qışda bütün gün əyək palçıq olur, məcbursan 3-4 dənə qış əyəqqabısı geyinəsən ki, dalbadal. Yəni, növbə ilə ki, obislərin qurmağa vaxtı olsun da obis əyəqqablarının. Yəni, elə bir dənə şərait var. Ümumilikdə bizə qarşı münasibət belə mənfi deyildi. Sadəcə, bəzi xüsusi bir dövrlər olurdu ki, o da sırf siyasi səbəblərlə bəzi addımlar atılırdı. Amma o şəraitin pisliyi təkcə bizə qarşı deyildi. Şərait ümumiyyətlə bərbad idi. Ümumiyyətlə, belə xəbərlər gəlirdi ki, sırf siyasi məhbuslara işgəncə halları baş verirdi. İşgəncə deyəndə fiziki olaraq demək olar ki, istənilmirdilər. Amma işgəncə sadəcə fiziki işgəncə deyil də. O diskriminativ tədbirlər var. Adəcə sizə bir misal çəkin, bizlə oturub bir dəfə çay içən məhbusu dərhal aparıb çox ağır şəkildə təhdid edirdilər. Bəzən cəzalandırırdılar. Ki, sadəcə siyasi məhbuslarla oturub bir dəfə çay içdiyinə görə. Yəni, bu tipli şeylər olurdu. Məsələn, digər məhbuslar üçün mümkün olan şeyləri bizə qadağa qoydular. Çalışırdılar ki, bizi çəpərləsinlər. Qadağalardan danışdınız. Qiyasın anası Şura xanım bildirmişdi ki, Qiyasa kitab aparmaq istəyirdi. Ona da məhdudiyyət qoyulurdu bəzən. Sonra səhv etmirəmsə, Gözəl xanım dərmanlarla bağlı belə bir qadağanın olduğunu demişdi. O, ümumi qadağa idi, yoxsa xüsusilə kimlərəsə... Onu bilmirəm. Yəni, bizim həbsxanda elə bir şey yox idi. Hətta, yəni, o insafına nə demək lazımdır. Bizdə dəfələrlə olmuşdu ki, yəni, evdən dərman gətirəndə administrasiya mənə çağırırdı. Vətənbəh eləyirdilər ki, eləmə belə də. Yəni, nəsə dərman lazımdır, sən siyahını bizə ver, biz onu təşkil edəcək. Kitablarla bağlı da, belə deyim də, radikal sol ədəbiyyatdan başqa hər şeyi buraxırdılar. Yəni, siyasi məzmunlu kitablar da buraxırdılar, hökumət tənqid edən kitablar da buraxırdılar. Bir dənə radikal sol ədəbiyyatı, belə deyim də, ultrasol. O sahədə olan ədəbiyyata problem yaradırdılar. Avropa Məhkəməsinin haqqınızda çıxartdığı qərarı rüsvayçı adlandırır. Çox rüsvayçı idi. Ümumiyyətlə, bəyək verdiyiniz sualla birlikdə cavab verim bu suala. Bilirsiniz, Avropa Məhkəməsinin verdiyi qərarlarla bağlı ətraflı məlumat olmayan, Avropa Məhkəməsinin işləmə mexanizmindən ətraflı məlumat olmayan adamlar bu qərarı çox böyük ruh yüksəkliyindən qarşıladı. Halbuki, biabırçılıq idi. Birincisi, ona görə ki, təsəvvür edin, Avropa Məhkəməsi 3 il bundan qabaq öz tarixinin ən rüsvayçı qərarlarından birini qəbullədi. Eyni cinayət işində təqsirləndirilən şəxslərdən azadlığa buraxılanların işi üzrə kommunikasiyaya başladı və mənim şikayətim üzrə kommunikasiyaya rədd elədi. Buna səbəb nə idi sizcə? Buna səbəb göstərdilər ki, güya ayına bilim, vəkil hansısa sənədi itirib, filan-filan-filan. Halbuki, mən öz kanallarımla maraqlandım. Yəni, çox dəhşətli məlumatlar eşitdim, düzdür. Yəni, həmin məlumatları burada nə indi, nə gələcəkdir, media qarşısında çıxıb deyəsi deyirəm. Çünki onlar çox dəhşətli iddialardır və həmin iddiaları irəli sürəcək adam dərhal təqsib olunmaz, sübut təqdim etməlidir. Yoxsa o, həmin adamın özünün dürüstlüyü şübhə altına ala biləcək qədər dəhşətli iddialardır. Amma təsəvvür edin, eyni cinayət işidir. Təqsirləndirilən şəxslər var.
onların hamısına hökm verilir. Bir nəfərdən başqa hamı azadlığa buraxılır. Avropa məhkəməsi həmin azadlığa buraxılanlarla bağlı kommunikasiyaya başlayır, həbsdə qalanı isə saxlayır. Sonradan nə edir? Həmin Avropa məhkəməsi azadlığa çıxmış şəxslər, artıq 3 ildə azadlıq olan şəxslərlə bağlı qərar qəbul edir ki, bu adamlara qarşı siyasi diskriminasiya tətbiq olunub. Məhkəmə qərarında yazılır. Həbsdə olan mənlə bağlı isə qərar qəbul edir ki, yox, heç bir siyasi diskriminasiya yoxdur. Yəni, bu qərarın məzmunu buydu. Və çox təəssüf ki, düzdür. Yəni, mən heç vaxt siyasi fəaliyyətə başlayanda qərb təşkilatlarını düşünüb başlamamışam. Nə də, yəni, onlarla məsləhətləşməmişəm ki, mən başlayıram, mənə də həbs eləsələr, siz gəlin məhkəmə eləyərsiniz. Amma yəni, Avropa Məhkəməsinin bu şəkildə, belə deyim, əl çatımlı olduğunu görmək həqiqətən də çox sarsıcıdır. Yəni, Avropa İnsan Haqları Məhkəməsi, yəni söhbət hansısa qəzet köşkündən getmir, söhbət Avropanın ən ali məhkəmə instansiyasından gedir. Yəni, Azərbaycan kimi azadlıqların boğulduğu bir ölkədə, ölkənin ən sərt nəzarət altında olan siyasi məhbuslarından birinin şikayətinə əgər həmin hakimiyyətin əli çatırsa, yəni bu artıq o deməkdir ki, Avropa Məhkəməsi yoxdur, bitib. O ki, qaldı insan haqları təşkilatlarına, yəni belə deyim də, sizə bunu həmişə demişəm, yəni indi də deməkdə bir problem görmürəm. Yəni, qərbin təşkilatları ümumiyyətlə rəsmi, qeyri-rəsmi qurumlar, yəni 3-5 təşkilatın çıxmaq şərti ilə, məsələn, Beynəlxalq Amnistiyadır, Human Rights Watch-dur, Freedom House-dur, Article 19-dur, Index on Censorship və bir neçə başqa təşkilatlar da var, PIM var məsələn. Həmin təşkilatları çıxmaq şərti ilə demək olar ki, bütün qərb təşkilatları hamısı Azərbaycanda insan haqları məsələsinə, yəni ikili yanaşması var, qərbin dostları və dostları olmayanlar. Mən şəxsən nə içəridə, nə indi, yəni bunu bəhanə eləmək fikrində deyiləm. Yəni zaten mənə elə gəlir ki, bütün ictimaiyyət bunu gördü ki, hə, mənim yəni qərbdən dəstəyim yoxdur, bağışlayın, mən təslim olaram. Elə bir şey düşüncəsində də olmamışam heç vaxt. Yəni bundan sonra da elə bir düşüncəm yoxdur. Amma yəni bunu deməkdə də bir zərər yoxdur. Qərb təşkilatları yalnız qərb təşkilatlarından yaxşı şəxsi əlaqələri olan şəxsləri müdafiə edirdilər. Yəni, yerdə qalanlar isə yəni belə də, yəni xala xətrin qalmasını baxırdılar ki, indi bunlar da tutublar da. Yəni belədir, qərb təşkilatları üçün azadlıq falan filan, yəni bu şeylər yəni çox da önəmli deyil də. Yəni onlar üçün əsas öz şəxsi dostluqlarıdır. Yəni mənə sadəcə o maraqlı gəlir ki, yəni əgər bu boyda o gürültülü kampaniyalar var idi, sənədlər, qətnamələr falan filan filan, yəni bunların hamısını eləyib bu boyda səs-küy salandan sonra əgər bütün bu proses gəlib İlham Əliyevin kabinetində Cənab Prezident, xahiş edirik, bizim dostlarımızı azad edin, xahişləri ilə bitəcəkdirsə, bu kampaniyalara nə ehtiyac var? Elə gəlsinlər, Prezidentə desinlər ki, bəs biz istəyirik, siz bizim dostlarımızı azadlığa buraxasınız. Yəqin ki, o da dinləyərdi. Yoxsa bu boyda insan haqları boğulur, azadlıq belə gəldi, filan, filan, filan. Biz bilirik ki, bunlar hamısını ağıldır. Yəni, qərb təşkilatları, yenə deyirəm, o 5% kiçik bir istisnaya çıxmaq şərti ilə heç vaxt Azərbaycanda dəyərləri qorumayıblar. Və yəni bundan sonra da qorumayacaqlar. Əgər biz istəyiriksə öz azadlığımızı. Yəni bunun üçün özümüz nəsə eləməliyik. Ombudsman Elmira Süleymanova dəfələrlə çıxışlarında deyirdi ki, həftədə bir kərəm deyəsə gəlib ziyarət eləyir məhbusların problemləri ilə onlara qarşı olan hər hansı bir işgəncə halları ilə bağlı maraqlanır. Sizin cəza çəkdiyiniz müəssisə gəlirdim ümumiyyətlə? Ümumiyyətlə, Ombudsman Elmira Süleymanova, mən 6 il həbsxanada oldum. 6 illik həbsxanada nəinki məndən görüşmədi və heç bir dəfə məlumatım belə olmadı ki, Elmira Süleymanova nə vaxtsa hansısa həbsxanaya gəlib. Yəni, Ombudsman nümayəndələri gəlirdi, preventiv qrupun üzvləri. Onlar da yəni hər həftə yox, yəni hardasa 6 aydan bir, elə olurdu ildə bir dəfə, yəni belə bir 7-8 aydan bir belə gəlirdilər. Mehman Hüseynov azadlığa çıxanda belə bir ifadə işlətdi ki, siz bayırda, çöldə hər hansı bir etiraz aksiyası keçirəndə, hakimiyyətə qarşı hər hansı bir baskı eləyəndə, həmin baskını da bizə eləyirdilər içəridə. Sizin də başınıza belə bir hadisə gəlibmi? Bizim, belə deyim, çöldə etiraz aksiyaları keçiriləndə bizə qarşı içəridə konkret bir təzyiq söhbəti yox idi. Bir dənə, yəni, mitinqlər olan gün telefonlarımızı məhdudlaşdırırdılar, salırdılar bir gün sonraya. Amma, məsələn, təzyiqlər necə olurdu? Məsələn, Baxırıncı Mehman məsələsində o biz azlıq aksiyasına başlamışdıq. Yəni, həmin o azlıq aksiyasında, belə deyim də sizə, həmin o azlıq aksiyasına başlayandan sonra ciddi pressing oldu içəridə. Yəni, başladılar məhbusları sıxmağa. İstədilər ki, məhbusları bizim əleyhimizə qaldırsınlar. Yəni, belə şeylər çox elədilər. İlqar Məmmədov azadlığa çıxandan sonra
belə bir fikir formalaşdı ki, İlqar Məmmədova qarşı olan gözləntiləri doğrultmadı. Ümumiyyətlə, son əfdən sonra çıxan siyasi məhbuslara qarşı bunu gələcəkdə şamil etmək olarmı? Və ümumiyyətlə, bir siyasi fəal kimi, xalq sizcə sizdən nə istəyir? Həm birinci verdiyiniz sual, həm ikinci verdiyiniz sual mənim cavablandıra biləcəyim bir sual deyil. Birinci sual ona görə ki, mən özüm də siyasi məhbus olaraq yaxın vaxtlarda azadlığa çıxmışam və deyə bilmərəm ki, indi çıxan siyasi məhbuslar cəmiyyətin gözləntisini necə qarşıladı. O ki, qaldı ikinci sualınıza, cəmiyyət bizdən nə gözləyir? Yəni, mən cəmiyyətin yerinə deyə bilmərəm ki, məndən nə gözləyirlər. Amma mən düşünürəm ki, mən 6 il həbsxanada qalan bir siyasi məhbus olaraq hakimiyyəti daha yaxşı tanıyan, siyasi prosesləri daha yaxşı, daha yaxından bilən biri olaraq davam eləmək kimi bir borcum var. Yəni, siyasi fəaliyyətinizə əvvəlki yerindən davam edəcəksiniz? Əvvəlki yerindən yox, əvvəlki yer çox arxalarda idi. Dəyişikliklər var. Dəyişikliklər var, yəni əvvəlki yer, yəni dediyiniz mənim 21 yaşım idi. 21 yaşımda mən böyük ölçüdə emosional, qərarların çoxunu ağılla yox, qəlblə verən, belə deyim də, siyasi təcrübəsi olmayan bir gənc idim. İndi də gəncəm, yəni özümü yaşlı saymıram, amma düşünürəm ki, mən artıq müəyyən şeyləri həmin dövrünə müqayisədə daha yaxşı bilirəm, daha yaxşı analiz edə bilirəm. Bu dəyişikliklərə səbəb ətrafdakı şəxslərdir, yoxsa mühitdir? Belə deyim də sizə, həbsxana elə bir yerdir ki, azadlıqdakı həyatdan fərqli olaraq həbsxanada informasiya az olur, amma həmin informasiyanı təhlil eləmək üçün müddət çoxdur. Ona görə də həbsxanada hətta ən minimal informasiyalarla belə o geniş şəkli daha yaxşı görə bilirsən. Əli İnsan əfdən sonra ilk çıxışında verdiyi müsahibəsi sosial şəbəkələrdə çox danışıldı, cəmiyyətdə ümumiyyətlə çox danışıldı. Necə düşünürsünüz, vaxtı ikən hakimiyyətdə yer almış bir şəxs və siz də o hakimiyyətə qarşı, iqtidara qarşı mübarizə aparan bir şəxs kimi indi eyni cəhbədə dayanıb yenə iqtidara qarşı mübarizə apara biləcəksinizmi? Siz bayaq sizin əməkdaşlardan biri hələ bu müsahibədən qabaq məndən soruşdu. Mən konkret olaraq nə indi, nə gələcəkdə, belə deyim də, mənim üzərimdə siyasi avtoritet sahibi olacaq heç bir siyasi qurumu və ya lideri qəbul eləmək fikrində deyiləm. Hakimiyyətə qarşı bəlirli bir mübarizə var. Bu mübarizə azadlıq uğrunda mübarizədir. Orada artıq ortada bir dənə çox kövrək bir dənə xətt keçir ki, dəyərlər uğrunda mübarizə və siyasi hakimiyyət uğrunda mübarizə. Dəyərlər uğrunda mübarizədə əlbəttə ki, biz bir cəhbədəyik. Amma siyasi hakimiyyət uğrunda mübarizədə mən düşünmürəm. Yəni, belə deyim sizə, həbsxana, bunu işitmək üçün deməyəm, həbsxana amma elə dəhşətli bir yerdir ki, yəni orada, belə deyim, bir gün qalmaq belə, yəni heç bir siyasi liderin mən hansısa kresloda oturmağına görə bir gün həbsxanada qalmaram. Amma yəni, mən öz dəyərlərimə görə 6 il həbsxanada qaldım və yəni peşman deyiləm. Amma hansısa siyasi liderin hansısa kresloda oturmağına görə mən bir gün belə qalmaram həbsxanada. Bu sualı sizə tez-tez verirlər. Ümumiyyətlə, 6 il bundan qabaqki Azərbaycan və indiki Azərbaycan sualını verirlər. Mən sualı başqa cür qoyardım. 6 il bundan əvvəlki müxarifət və indiki müxarifət arasında fərq varmı, yoxsa? Yəni, belə deyim siz, institusional olaraq müxarifət çox zəifləyib, yəni həddindən artıq. İlk növbədə ona görə ki, hakimiyyətdən artıq birbaşa üzbəüz dayanıb müxarifət. Vətəndaş cəmiyyəti yoxdur, media yoxdur. Bilirsiniz, demokratik ölkələrdə vətəndaş cəmiyyətinin medianın rolu ondan ibarətdir ki, böyük ölçüdə o hakimiyyətlə müxalifət arasında olan o rəqabəti xeyli yumşaltsın. Və bu rəqabət sonda hamarlanıb, ölkənin maraqları istiqamətində inkişaf eləsin. Bizdə artıq vətəndaş cəmiyyəti ləğv olundu. Və indi artıq hakimiyyət müxalifətlə sırf üzbəüz yanıb və sırf burada artıq sırf kobud güc müstəvisidir və burada yəni müxalifətin, belə deyim, hakimiyyətin qarşısında dayanmaq üçün şansı çox azdır. Çünki yəni İlham Əliyevin hal-hazırda başında dayandığı hakimiyyət çox güclüdür və belə deyim, dayanırsa da sırf o beynəlxalq şəraiti nəzərə alıb dayanır. Amma müxalifət institusional olaraq zəifləsə də sadəcə elektoral baza güclənib.
Niyə? Çünki ölkədə sosial vəziyyət pisləşib. Mən deməzdim ki, bu 6 il əvvəllə indi arasında olan dəyişiklik sırf dəyərlər bazasında olan dəyişiklikdir, ya ideoloji bazada olan dəyişiklikdir. Yox, elə bir şey yoxdur. Sadəcə ölkədə sosial vəziyyət pisləşib, 2 dənə devalivasiya oldu, iqtisadi şərtlər ağırlaşıb və bu şəraitdə hakimiyyətdə qarşı xüsusi bir narazılıq var və bu narazılıq həm müxalif təşkilatların sözünün qat-qat geniş kütlələrə çatmağına səbəb verir. Necə düşünürsünüz? Ümumiyyətlə, gələcəkdə hər hansı bir parlament seçkilərində namizədliyinizi irəli sürərdinizmi? Nəyə bir fikrim yoxdur. Yəni, özünüzü parlamentdə görmürsünüz? Ümumiyyətlə, özümü heç bir kresloda görmürəm. Nə indi, nə gələcəkdə. Və son sualım sizə. Necə düşünürsünüz? Sizin ümumiyyətlə siyasi məhbusların bu son əfvi Avropanın qərbin baskısı altında oldu, yoxsa ümumiyyətlə bu yumuşalma nədən ibarət idi? Ya, bir dənə faktor deyil də, qərbin təzyiqi var idi, 20% o təsirlədi. Avropa İttifaqı ilə bu strateji əməkdaşlıq müqaviləsi üzərində danışıqlar gedirdi. Avropa İttifaqı müəyyən şeyləri razılaşdırmışdı hökumətdən, amma yəni bir şey də deyim sizə, indi kimi Avropa İttifaqı Azərbaycan hakimiyyətindən o diplomatik danışıqlarda dəfələrlə olub ki, müxtəlif məsələləri razılaşdırıblar. Yəni, üstündən bir həftə, iki həftə keçib Azərbaycan hökuməti yerinə yetirməyib. Yəni, ona görə də yəni, əsas faktor odur demək, yəni, məncə alınmaz. Bir də cəmiyyətdən reaksiya var idi və bir də sonuncu hadisələr göstərdi ki, artıq yəni 3 il, 5 il bundan əvvəl ki vəziyyət deyil də. Yəni, hətta həbsxanada ən ağır şəraitdə olan siyasi məhbuslar belə yəni, bu dəfə müqavimət göstərməyə başladılar ciddi şəkildə. Və yəni, hakimiyyətin geri çəkilməyinə müəyyən qədər səbəb verən həm də bu oldu. Hekim bəy, təşəkkür edirəm. Minnətdaram. Bir daha həmişə azadlıqda. Təşəkkür edirəm, minnətdaram. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı NİDA Vətəndaş Hərəkatının üzvü İlkin Rüstəmzadə idi. Sağ olun, salamat qalın.